Aya bu çəkirsə Niyaməddin deyil ha bu. Göydə axtardım yerdə tapdım. Salam qardaş. Necəsən? Salam aleyküm. Ya sen Ceyva diyorsun. Ha Ceyva ben dersen ne var ne yok. Özüm də rayondan gəldim birbaşa elə səni gördüm. Mən maşımı kreditə salmalıyam. Təcil pul lazımdır. Neçənci ilindir? 15. 15. Ne kadar pul lazım? Nə bilim nə qədər olar? Hardasa bir 11 min, ne bileyim 13 min. Ne kadar istiyorsan. 15 olar. 14 min verər. Oldu. Problem yoxdur. Maşının nömrəsi dəyişməyəcək. Yo, maşın nömrəsi Deyim dəyişir. də şərtlərdir. Bax maşın nömrəsi dəyişmir. Yəni bir dənə generalni. Generalni öz adı vardı mı? Öz adım. Hə, vəssalam. 15 min ayrılacaq, bölünəcək aylıqlara xırda-xırda da ödəyəcəksən. Qurban olum. Sərf eləyir. Təsəvvür Amma edirəm. gecikmə olmasın Hacı Sən Niyaməddin oldu adın yoxsa? Mənim adım Bəhruzdur, Niyaməddin Çəkəndir. Çəkəndir. Sağ ol Niyaməddin, sağ ol. Əziz qardaşlar, kimə də təcili pul lazımdırsa, belə idarə etdiyi avtomobili varsa, gətirib rahat şəkildə bizdə kreditə salıb pul götürə bilir. Maşın qalır özündə, nömrəsi də dəyişmir. Götürdüyü pulu da maşınını sürə-sürə rahat şəkildə ödəyir. Kimə lazımdırsa profildə nömrəmiz var, buyursun əlaqə saxlasın. Sağ olun.